Annes, bir şamazımızı nə vaxt bəzəyəcəyik? Oğlum, indi sizə yemək bişirirəm. Bax, bacın da sənə də kömək eləməliyəm. Bildiyin kimi atan da işlədi. Bugün şam ağacını bəzəməyə vaxtımız yoxdur. Əziz Şahda baba, bu il səndən bircə xahişim olacaq. Əvvəlcə onu yazmaq istəyirdim ki, bu il özümü yaxşı aparmışam. Demək olar ki, çox zamanı yaxşı. Və buna görə də səndən bu dəfə hədiyəmi biraz tez istəyirəm. Elə et ki, atam evə tez gəlsin, anama ev işlərindən kömək etsin və biz birlikdə bayrama hazırlaşaq. Şam ağacımızı, evimizi, bağımızı bəzəyib bir-birimizə hədiyələr edək. Söz verirəm ki, bu il daha başqa istəyim olmayacaq. Çox sağ ol, Fərid. Sevgi dolanlarla qeyd edin. Qalan hər şey Bravo-da var.